Salam, bu gün sizlərə C#da kod ilə e, database-ə, yəni bir az mən studiyaya daxil olmadan e, C#da kodlar ilə database-ə ədvar yaratmağı göstərəcəyəm. Kəlim başlayaq. Yeni proyekt deyə. Bu konsol proyekti ola bilər, form application-ı gərəkdir. Mən konsolda izah edəcəm. uşaq layihəmiz açıldı. İlk öncə e, data uh, SQL client açaq və tanıdıraq. Daha sonra başlaq yazmağa. Biz nə ilə? Biz SQL connection connection class-ını yaradaraq vəcə. E, Yaratdıq. İndi isə e, connection string tipində connection stringimizi yaradaq və burada ə, hansı kompüterə bağlanacağımızı, hansı verilənlər bazasına bağlanacağımızı göstərəcəyik. Düzdüyündə biz burada database özümüz yaradazlığımıza görə init kataloqu göstərməyəcəyik. Yəni ondan belə olacaq. buraya localhost da yazmaq olar, e, kompüterin öz adında fərq eləməz. E, connection stringimizi gətirib burada yerəmalıyıq müəyyən şəkildə. Bunu yazdıqdan sonra bağlantını ça bilərik. İndi e, komanda vermek için SQL command e, klasını tanımlayaq. E, i̇lkin parametre e, olarak e, komandanı daxil edelim. adı ne olsun? Gəlin edelim ki adını e, özümüz daha sonradan dahil etmem mümkün olsun. Bunun için string tipinden e, database name diye bir değişen tanımlayıram. Adını da koyuram e, yeni bazam. Bazam olsun database'imizin adı. E, ona göre biz bunu string formatında yazsa daha uygun olur. İkisini daxil etmək daha asan da olur oradan. Create, create base. Hə də nə isə, aha, burda artıq base name olaraq göstəririk. Bunu dedikdən sonra vergül qoyub SQL connection-umuzu göstərməliyik burada. Bizsə bu isə biz də əlbəttə çəkiləndir. komandalar verdikten sonra Execute Non Query metodunu çağırırıq. Bu sorğunu aslında bu yerine getirir. Ee, Yönetten sonra boşaldım bir araya artık sorunun içini e, yer tutmasın deyə onun için dispose metodundan istifadə edirik e, ee, daha sonra e, connection'ımızı da dispose edirik və connection'ımızı ha bu yəqin. Demək olar ki, heç bir səhv etmədən başa çıxdırdıq bu kod sətirlərini. Nə, çətin olub işə salaq görək nə dərəcədə işləyir. Burda yeni bazamadanda cədvəl yaratmalıdır. yaran deyəsən. Gördüyünüz kimi yeni bazam adında səlvəqanda biz burada SQL query dəftər not daftərlərinə heç bir şey yazmadan, gördüyünüz kimi və ancaq C# kodları vasitəsilə səlvər yaratmış olduq. İndi isə gələn bu yeni yaratdığımız yeni bazam adındakı database-imlə ə yenə shear kodları vasitəsilə yalnız shear mətnində cədvəl yaradaq. Bunu artıq komment sətrinə ala bilərik. Iı, burdan bunları kopyalayıb götürək. Aha. Artıq biz burada indi show total olaraq yeni bazanı göstərə bilərik. Bunu da yenə istifadəçinin üzə daxil edə bilər. Bu problem de string format funksiyası vasitəsilə connection-umuzu yaratmışıq, open dedik. SQL command-ı buradan kopyalayıırıq. Biz burada özümüz də yazmırıq. Qısa quraq bəzi dəyişikliklər edək şərtə. crypt tabe isə crypt table deyə bu ə bu da table-ımızın adı. Buna ad verək. Belə də bilərik, ə, yenə string tipində bu səfər table name adında dəyişən tipi elan edək. Adı olsun ə, yeni cədvəlim olsun da. Yeni cədvəlim, aha və yeni cədvəlimi leap tab, table name-imi olğidim. Daha sonra içinə məlumatlar əlavə edirəm. Məsələn, ID integer tipində olsun. Daha sonra e, name olsun burda. n var çar. Ki biz sizə məndə fərqli bir şey eləmirəm. Sadəcə oura yazacağam e, sorğumu common SQL command vasitəsilə burada yazıram və bağlanıram database-ə. Name and varchar. Aha. Əstəğfurullah, biz bunu və bunu da eyni ilə vergül vergül ayırıb addı tabuzumuz daxil edə bilərik, amma o çox da çətin məsələ deyil. Komandanı vergüldən sonra yenə eqrəb ilə qoyuruq eric və ə, yenə dispose edək komandamızı, connection-umuzu da dispose edək və connection-u ə, close edək. Aha, bu da hazırdır artıq. Gəlin görək proqramımız necə düzə işləyir. Ə, bizim databazada yeni bazamız getdim. Yeni bazanı refresh etdik. Burada table'ımız yoxdur, boşdur gördünüz kimi. Aha, işlədi. Gəlin görək table yarandı mı? Refresh etdik. Gördünüz kimi yeni cədvəlim adında e, cədvəl yaratmış oldu.